Salam əziz izləyicilərim. Bugün mən tez hazırlanan çox ləzzətli ət yeməyi hazırlayacağım. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçə hazırlanmasına bunun üçün bizə lazım 500 qram mal əti. Əvvəlcədən mal ətini qaynatmışam. Bu da suyu da süzüb belə saxlamışam. 2 ədəd kartofdur. 2 ədəd soğan lazımdır. 3 ədəd qabığı soyulmuş pomidordur. 1 ədəd bibərdir. Tərəvəzlər zövqə görə də artırıb azalda bilərsiniz. İlk öncə soğanı doğruyuram. Çox da xırda eləməyə ehtiyac yoxdur. Soğanı bu cür belə doğradım. Bibəri doğruyuram. Bibər də zövqə görə də yaşıl bibər də istifadə edə bilərsiniz. Kartofu da belə doğruyuram. Pomidoru biraz belə uzun formada doğrayacağım. Zövqə görə istəsəz xırda belə doğraya bilərsiniz. Tərəvəzlərimi bu cür doğradım. Hazırdır. Tərəvəzlərin doğranışı zövqə görə böyük və kiçik edə bilərsiniz. Keçək hazırlanmasına buraya 100 qram yağ əlavə elədim. Soğanı biraz belə qızardacağım. Yarım çay qaşığı sarı kök əlavə edirəm. Bir çay qaşığı dolu duz əlavə elədim. Soğan biraz qızarsın. Bura ət əlavə edirəm. Ətlə soğan biraz belə qızarmalıdır. Kartofu da əlavə elədim. Və bibəri də belə əlavə edirəm. Hazırlaması da çox rahatdır. Ət əgər bişibsə, ilk öncə ət bişəndən sonra hazırlaması tez bir zamanda olur. Çox da dadlı bir yemək alınır. Ətin suyunu bura əlavə edirəm. Qapağını örtürəm, tam da bişsin, kartof da tam bişsin. Və pomidorunu bura əlavə edirəm. Pomidoru əlavə edəndən sonra hardasa bir 5-10 dəqiqədə belə xörək belə bu cür azca vamodda qalır ki, pomidor çox əzilməsin. Xörəyimiz tam hazırdır. Çox gözəldir, çox ətirli, çox da yumuşaq əti də, kartofu da çox gözəl bişibdir. Siz də hazırlayın, nuş olsun. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın.